Salam əziz dostlar. Bugün sizinle Rusya mövzusu haqqında danışacağıq. Rusya İmperiyasının 18-ci əsr tarixi haqqında bildiyiniz kimi. Əgər məlumatımız yoxdursa da məlumatlı olaq. Dövlət İmtihan Mərkəzi abituriyent proqramından Rusiyanın 1-ci Pyotra qədər olan hissəsini çıxarıb. Ona görə də xüsusilə abituriyentlər üçün əlavə məlumat olmasın deyə biz bu mövzumuzu 1-ci Pyotr dövründən etibarən tərtib elədik. Mövzu 8-ci və 10-cu sinif ümumi tarix dərsliklərinin toplanmış məlumatlar əsasında tərtib olunub. 1-ci Pyotr atası Fyodor Aleksiyeviçin ölümündən sonra hakimiyyətə gəlmişdi. 1682, üzr istəyirəm. 1725-ci illərdə hakimiyyətdə olub 1-ci Pyotr. Əvvəlcə 1-ci Pyotrun 17-ci əsrdəki fəaliyyətinə baxaq. İlk olaraq ölkənin cənub səfərinə, cənub sərhədlərinə hərbi səfər təşkil elədi. Burada Osmanlılarla mübarizədə türklərin Azov qalasını 1695-96-cı illərdə ələ keçirdi. Və ələ keçirilən ərazilərdə yeni Taqanrog qalası inşa etdirdi. Daha sonra gələcəkdə Osmanlı ilə baş verə biləcək müharibəyə hazırlıq məqsədi ilə Avropada müttəfiq axtarışına çıxdı. Avropaya diplomatik səfər təşkil etdi. Böyük elçilik adlandırılan bu səfərdə əsas məqsəd Osmanlı əleyhinə Avropada ittifak yaratmaq idi. Eyni zamanda Avropa ölkələri ilə mədəni, siyasi, diplomatik, ticarət və s. məsələləri hatı edən əlaqələr yaratmaq idi. Amma Osmanlı əleyhinə ittifak yaratmaq mümkün olmadı. Çünki bu dövrdə Avstriya, Fransa, Hollandiya kimi ölkələr Osmanlı əleyhinə ittifak təklifinə müsbət baxmadılar və 1-ci Pyotrun bu məqsədi baş tutmadı. Ona görə də Pyotr alternativ variant Baltik dənizinə çıxış əldə etmək üçün özünün əsas rəqibi hesab olunan İsveçə qarşı müttəfiqlər cəlb eləyə bildi özünə. Bu ittifaqa biz Şimal İttifaqı deyirik. Şimal İttifaqı sazişləri 1699-cu ildə imzalanıb. İttifaq İsveç əleyhinə yönəlmiş ittifaq idi. İsveçə Rusiya rəhbərliyə edirdi. Üzr istəyirəm, ittifaqa, Şimal İttifaqına Rusiya rəhbərliyə edirdi. Rusiyanın bu ittifaqdakı müttəfiqləri Polşa, Danimarka və Saksoniya krallığı idi. Saksoniya, Almanya arasında mövcud olan feodal dövlətlərindən biri idi. Şarilə Şimal İttifaqı ilə İsveç arasında baş verən müharibə ilə Şimal müharibəsi adlanır. Müharibə 1700-1721-ci illəri əhatə edir. Şimal İttifaqının İsveçə qarşı hücumu ilə müharibə başladı. İlk dövrlər İsveç Rusiya üzərində üstünlüyü ələ alsa da 1709-cu il Poltava döyüşü, bu döyüşü Şimal müharibəsinin həllici döyüşü hesab edirlər. Bu döyüş nəticəsində Ruslar qalib gəldilər və geri çəkilən İsveç kralını təqib adı altında Osmanlı torpaqlarına daxil oldular və 1711-ci ildə Prut dərəsində Osmanlı mühasirəsinə düşdülər. Ağır, çətin vəziyyətdə olan, mühasirədə olan Rus hərbi hissələri Osmanlıların sülh təklifindən müsbət cavab vermək məcburiyyətində idilər, başqa seçim yox idi. 1711-ci ilin Prut sülhünün şərtləri necə idi şagirdlər? Müqavilə Rusiya və Osmanlı arasında imzalanıb. Müqavilənin şərtlərinə görə Azov qalası Osmanlıya qaytarılmalıdır. Xatırladıram, Azov qalası 1695-96-cı illərdə işğal edilmişdi və həmin ərazidə inşa olmuş Taqanrog qalası dağıdılmalı idi. İsveç kralı 12-ci Karlın öz ölkəsinə sərbəst qayıtmasına imkan yaradılmalı idi. Belə, şagirdlər, burada 1-ci Pyotr dövründə Osmanlı ilə bağlanmış başqa bir sülh müqavilələrini müqayisə edə bilərsiniz. Məsələn, Prut sülhü ilə, deyək ki, 1724-cü ilin İstanbul müqaviləsi də 1-ci Pyotrun hakimiyyət dövründə Osmanlı ilə bağlanmış sülh müqaviləsi idi. Belə, müharibə Rusiyanın qələbəsi ilə bitdi. 1721-ci ildə Finlandiyadan Niştad şəhərində Rusiya və İsveç arasında müharibənin yekunlarına dair sülh müqaviləsi imzalandı.
Müqavilənin şərtlərinə görə Rusiya Finlandiyanın İsveçdə qalmasına razı olurdu. Əlavə olaraq 1.5 milyon rublda pul ödüyordu İsveçə. Qarşılığında isə İsveç bütün Baltik yan əraziləri Rusiyaya bağışlayırdı. Beləliklə şagirdlər Rusiya Baltik dənizi sahillərinə çıxış əldə etmiş oldu. Rusiya daha əvvəl 4-cü İvan Grozun dövründə də buna cəhd eləmişdi. Livonya müharibəsi adlanan müharibə ilə. Amma o dövrdə istəyinə nail ola bilməmişdi. Məğlub olmuşdu o müharibədə. Piotrun bu qələbəsi ilə Rusiya Baltik dənizinə çıxış əldə edə bildi. Qələbə münasibəti ilə 1721-ci ildə Rusiya Senatı 1-ci Piotra imperator titulu verdi. Ona Rusiyanın atası fəxri adını verdi. Şagirdlər, Rusiya imperiyası ifadəsi 1721-1917-ci illər aralığını əhatə edir. Məsələn, Rusiya imperiyası tarixinə aiddir. Prut müqaviləsi deyə bir cavab variantı çıxsa qarşımıza deyil şagirdlər. Çünki 1721-dən öncəki dövrə aiddir. Və yaxud Poltava döyüşü aid deyil. Ona görə diqqətli oluruq, Rusiyada İmperiya dövrü 1721-dən 1917-ci ilə qədər ki dövrü əhatə edir. 1-ci Piotr şagirdlər eyni zamanda islahatçı hökmdar olub, ölkədə quruculuq islahatlar həyata keçirib. 1711-ci ildə ölkədə qanun verici və hökumətə nəzarət edici səlahiyyətləri olan senat yaradıb. Hərbi islahata əsasən ordu hər 20 həyətdən bir əskər, bir rekrut toplanması qaydası ilə tətbiq olunur və beləliklə nizami ordu və donanma yaradıldı. Rusiyada ilk dəfə pasport sistemi tətbiq edildi şagirdlər. Bütün vətəndaşlara pasport verildi. Ancaq təhkimli kəndlilər pasport ala bilmədilər. Niyə? Çünki onlar vətəndaş hesab edilmirdilər ta ki 1861-ci ilə qədər. 1722-ci ildə rütbələrə dair cədvəl qəbul edildi. 14 hərbi rütbə müəyyən edilmişdi. O rütbələrdən 8-ini aşan, 8 pilləyə qədər yüksələn, dövlət qarşısında xidmətinə görə yüksələn şəxslər əsl nəcabətindən, zümrəsindən, sosial mənafeyindən asılı olmayaraq zadəcan rütbəsi ala bilirdi. 1718-21-ci illərin idarə etməz islahatına görə köhnə prikazlar ləğv edildi və onların yerində hökumət funksiyasını yerinə yetirən kollegiyalar yaradıldı. Eyni zamanda ölkədə inzibati islahat da keçirdi. Köhnə qəzaların əvəzində ölkə inzibati cəhətdən 8 quberniyaya bölünürdü. Quberniyalar da kiçik inzibati vahidlərə, qəzalara bölünürdü. Şagirdlər dini sahədə də islahat keçirdi. Pravoslav kilsəsi patriarxın icma müstəqilliyi vardı. Piotr bunu ləğv elədi. Patriarx vəzifəsini ümumiyyətlə ləğv etdi. Sinod adlandırılan dövlət idarəsi yaradıldı və kilsə də həmin sinod adlandırdığımız dövlət idarəsinə birləşdirildi. İkinci Yekaterina dövrü zadəcanların qızıl əsri adlandırırlar bu mərhələni. İkinci Yekaterina 1762-ci ildə saray çevrilişi nəticəsində hakimiyyətə gəlib və 1796-cı ilə qədər ölkədə hakimiyyətdə olub. Vaxtımızı kontrol eləyək. 1785-ci ildə zadəcanların imtiyazları haqqında xüsusi fərman verir. Bu fərmana əsasən zadəcanlar dövlət qarşısında məcburi xidmətdən, dövlətə və vergi ödəməkdən və bədən cəzasından azad edilirdilər. Şagirdlər, bununla Rusiyada mütləqiyyətin əsas dayağı zadəcan sinifi formalaşdı. Zadəcan monarxiyası adlandırılan bir idarə etmə sistemi yaradıldı və bu ta 1-ci Nikolaya qədər davam etdi. 1-ci Nikolay həmin o zadəcan monarxiyası sistemini bürokratik monarxiya sistemi ilə dəyişəcəkdi 19-cu əsrin 20-ci illərində. 1-ci Piotrun digər islahatı məktəb islahatıdır. Quberniya və qəzalarda xalq məktəbləri yaradıldı. Daha sonra şəhər islahatına əsasən 3 il müddətinə seçilən seçkili şəhər idarələri yaradıldı. Bu şəhər idarələrinə Duma, şəhər duması, şəhər hakimi rəhbərliyi və şəhər məhkəməsi
seçkili idarələr sisteminə daxil idi. Şəhər durmasına bir sıra səlahiyyətlər verilmişdi. Onlar şəhərdə quruculuq, abadlıq işləri ilə məşğul ola bilərdilər. Şəhər təhsili sahəsi və ticarət məsələləri ilə bağlı qaydalara nəzarət edə bilərdilər. İkinci Yekaterinanın ölümündən sonra hakimiyyətə oğlu 1. Pavel gəldi. 1. Pavel 1796-1801-ci illərdə hakimiyyətdə olub. 1. Pavelin siyasi tədbirlərinə baxıraq şairlər, əvvəla varislik haqqında qanuna dəyişiklik etdi. Bu qanuna edilən dəyişikliyə əsasən qadınların taxta çıxması qadağan edildi və 2. Yekaterina beləliklə Rusiya taxtında sonuncu qadın hökmdar oldu. İqtisadi sahədə islahatlara əsasən 2. Yekaterina dövründə zadəganlara verilən imtiyazlar Pavel dövrünə məhdudlaşdırıldı. Kəndlilərin isə vəziyyətini yaxşılaşdırmaq üçün onların biyar günləri azaldıldı. Biyar şagirdlər kəndlinin zadəgan qarşısında yerini yetirdiyi məcburi əmək mükəlləfiyyəti idi. Deyək ki, məsələn, 16 gün müəyyən edilmişdirsə, Pavel onu yarıya qədər azaldıb 8 günə, 7 günə endirmişdi və s. Strateji sahədə 1. Pavelin xarici siyasət dəyişikliyi 2. Yekaterina dövründə Antifransa koalisiyasına Rusiyada qoşulmuşdu, amma 1. Pavel İngiltərə və Avstriyanın müttəfiqlik öhdəliklərinə əməl etmədiklərini bəhanə gətirərək onlarla ittifaqdan çıxdı və 1798-ci ildə Antifransa koalisiyasından çıxaraq Avropadakı qoşunlarını geri çəkməyə başladı. Belə şagirdlər, Rusiyanın 18-ci əsr bölməsi Dövlət İmtahan Mərkəzinin proqramına əsasən sadəcə bu hissə nəzərdə tutulub. Bu hissəni sizə xəritə formasında da təqdim edeyim. Rusiya İmperiyasının böyüməsi, ərazinin genişlənməsi xəritəsi. Ondan sonra mövzumuzu bitirək. Buyurun, xəritəmizi izləyək. Mərkəzləşmiş Rusiya dövləti şagirdlər Moskva knyazlığı ətrafında formalaşıb. Ona görə Moskva ərazisindən başlayır Rusiya torpaqlarının genişlənməsi.
Belə 1917-ci ildə Rusiyada imperiya dağılır və ondan sonra Bolşevik Rusiyası, Rusiyada Bolşeviklər Sovet hakimiyyəti elan edirlər. Belə şagirdlər, bugünkü dərsimiz bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Bizi izləməyə davam edin. Sağ olun.